Bir daha selamlar ve saygılar Günaz TV izleyicileri. Programın ikinci bölümüyle qulluğunuzdayıq ve yazışı birinci bölümde qeyd olundu. Çətinliklerden ve boşluqlarımızdan söz söhbət getdi. Ancak böyle bu toplantılarında da gerçekleştirmek çok zor bir iştir. Gerçekten de bunun işin içinde olan adamlar çok yaxşı bilirlər. Yani bir toplantı gerçekleşecektir. Onu yer hazırlamaq, insanlarla irtibata geçmək, təşkilatlarla, nəhozalarla bir çox yani sıxıntılarla üz-üzə qalır. İlla işte biz Güney Azərbaycanlıları olarak deyirəm. Bizim bilirsiniz ki, Güney Azərbaycan ifadəsi, Güney Azərbaycan Milli Hərəkəti uzun illər deyil. Yani birbaşa desək, rahat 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 danışsaq desək, 30 ilin içinde özünü təsbit etmeye, yani çaba gösterip, özünü gösterip de yanlış dememiş. Çünkü ondan daha öncelerde birisi başka tefekkürler, ideolojilerle de ve olup da edebiyatımız, şiirimiz, musikimiz de canlı diri saxlanıb. Ancak bunun siyasi alanda bu 30 yılın içinde yani genç bir milli hərəkətlə üzeyir. O genç milli hərəkətində alt tabanında yani demek olay iradəsini ortaya koyacak səxtəfzari faslar deməklə alt yapısında sorunlar yaşayır. Bəli, fondlar əskisi olur, çətinlikləri olur, insanları çağırmaqda, dəvət eləməkdə, onların burada yer verməkdə bir çox çətinliklərin üz-üzə qalır ki, burdaşı ilə komite üyələri ki, buradadırlar. Bunlar da buna şahiddirlər. Yəni o dərdləri hamımız çəkirik. Ancaq bizim istəklərimiz de vardı. Yani birbaşa bazıları çıxacaqdı, fədakarlıq eləyəcəkdi. Siyasi alanda, olanda etiraz alanında olsun, siyasi alanda olsun, elmi alanda olsun, nə bilim konferans versin. Baxın, bu hamımız bir tek bu adamların işi değil. Arxada duracaq milletimiz çok yekə milletten, büyük milletten söhbət edirik. Ki o milletin həm varı var, mali durumu yaxşıdır. Həm eləyə bilər bunları organize eləyə bilsin. Yəni hər kəs, bayaqları da huzurlarımız da işarələdi, fərq eləmir. Hər kəs gəlsə bu milli hərəkətdə az olsaq, duz atsa bir qolu, Aynur xanım dediyi kimi mən ona qatırıram. Ola bilər o su içilməsin. Ancaq bunların başqalarını da gələcəklər, bu hərəkətin içində zəhəri axıdacaqlarsa, biz daha güclü olmamız lazımdır. Güclü olmamız lazım dediyimdə də yani bizi yardım etmeleri lazımdır. Bunları yalnız bunun pulun da, bunun xərcin de, bunun insanların da, ne bileyim, her işi bırakmayaq. Birilerin boynuna ki, sizin məsuliyyəti, kim verir bu məsuliyyəti? Bunların inanın ki, içindeki o sevgi o məsuliyyəti verir. Kimse bunların hiç kese məsuliyyət vermir. Bu çətinliklere, aileden vurcunan, cibindən çəkinən, ne bileyim, her şeyden. Bu fədakarlıqla eləyən insanların arkasında durmaq lazımdır. Daha da güzel işler görsünler. Daha da xiyal rahatlığından işler görsünler. Ve burada biz İzmir'deki toplantıda elenen bunu gördük. Kimseler ki, elleri ciblerine girerdi. Kimseler eləyə bilərdi, bunu yardım etsinler, finanse etsinler. Biz onları görmedik. Yani adamlar ki, intizarımız vardı o təşkilatlardan, o organlardan ki, bu işleri görə bilərlər. O, en azı bu işlerin bir qismini onlar görə bilərlər, görmədilər. Bu cileydir. Bu biz millet olarak birbirimizde istəkdir. Yani bu boşlukları birbirimizin yanında durmayla doldurabildik. Biz güclü o zaman olabiliriz ki, herkesin elinden ne gelir o işi görsün. Bakın akademik boşluk vardı. Burada belki təkid olunur ki, mütləqa ve mütləqa doldurmak lazımdı boşluğu. Yazmak lazımdı, yazdırmak lazımdı. Bu konuların başka aydınlara, başka memleketlerdeki insanlara duyurmak lazımdı. Bakın təklif vermek lazımdı. Adamları təşviq etmek lazım. Tamam, bunlar bir tarafa. Yalnız bu alan değil ki, ne siyaset alanı olsun, etiraz aksiya alanı olsun, ne bileyim birçok şeyler, kültür alanı olsun, dil alanı olsun, çevre meselemiz vardı. Bunları ekipleşmek lazımdı. Bir neçen insanın eline, amanına bırakmakla olmaz. Güzde, günü günden güzlenir. Bu gerçektir. Bu çok da güzeldir. Bu daha da çok günü günden adamı umut verir. Ve biz bundan seviniriz özümüzde deyirik. Ama birçoklarımızda durup bakırız. Değerli konuklar, değerli huzurlarımız. Bu durup bakanlara, hele görək ne olur diyenlere ne demek lazımdı? Ben fikrim sırayla dostlardı Aynur Hanım da. Sonra da Mehmet elə bir sıradan çıxartmışam. Sonradan da Mehmet Bey'den soruşacağım. Yani eyni sualı soruşmuyum. Fikrinizi isterseniz bu konuda da buyurun. Aynur Hanım sıra sizde, sizden eşitək.
Hanım, sesinizi kapatmışsınız. Deməli çox təəssüf ki bizim milletin bizim milletin düşmənləri bizi bizdən daha yaxşı tanıyır. Çox təəssüf ki. Və bizi necə zəif salmağın yolun çox gözəl bir. Məsələn, Azərbaycan, Kuzey Azərbaycan içinde de belədir. Neyinirlər? Məsələn, araya iki dənə, üç dənə bu Rusiya ajanı da olabilir, İran ajanı da olabilir. Azərbaycanın güclü olmağı sərf eləməyən, Azərbaycanın müstəqil olmağı sərf eləməyən, neft kontraktlarından namalanan qərb də ola bilər. Heç bir fərq yoxdur. 2-3 nəfəri salır bir prosesin içine, bir irəli gedən kimi onu gözdən salırlar, iyrəndirirlər, dava düşür. Bizim də millət sevir belə şeyləri. Yəni demir ki, biz böyük yola çıxmışıq. Bunun məsələn şəxsi həyatı məni nə ilgiləndirər? Bunun məsələn bir dəfə yanlış ola bilər, bağışlaya bilərsən və ya bu yanlış bir hərəkət eləyib bunu çəkək yanımıza düzəldək. Məsələn, ailə olan şeydə, millət bir ailədir. Düşünün ki, bir ailənizin içində biri dəlidir. Biraz kobud deyəcəm. Dəlini küçəyə atmırsan ki. Çəkirsən yanına, həm qoymursan qırağa zərər verə, həm qoymursan özünə zərər verə. Müalicəsini elətdirirsən, ağıllandırırsan, məsələn deyirəm, psixoloqa götürürsən, ilacı, davası, dərmanı nədirsə onu verirsən. Biz çabuk üz çeviririk. Çox tez üz çeviririk. Məsələn, bu Masud Bey pisdi, məsələn deyim, örnək olaraq. Ay, olmaz. Mesut Bey giden yoldan gitmez. Belə deyil. Elçi Bey'in, rahmetli Elçi Bey'in çok güzel sözü var. Biz unutsak da bizim Türk olduğumuzu düşman unutmur. Biz Türk, biz bir aileyik. Biz Azerbaycan'ız. Azerbaycan adına biz dilimize de sahip çıkıp bu yolu yürümeliyik. Ondan sonra bir səhvə görə bu yoldan üst çevirməməliyik. Bir-birimizə dəstək verməliyik. Dəstək mənasında da çox ciddi problemlərimiz var, Məsud Bey. Mən bunu sizə deyim. Niyə? Məsələn, xaricdə fikir vermişəm. Başqa millətlərdə çox belə bəsit bir örnək deyim. Bir restoran açır. Hamı gedir ora kömək eləyir ki, gedir orada bir yemək yer, bir gün bir yemək yer, bir sifariş eləyir ki, ona dəstək olsun. Bizimkilər gedir oturur restoranda, deyir restoran açır, mənə qonaqlıq versin də. Adam batırmadan çıxmıyor. Yəni belə bir xüsusiyyətimiz var. Bu işdə de bir-birimizə dəstək, kitabı çıxacaq, toplanıb kitabını çıxardıq. İş açacaq, sən iş açanda, sən deyəndə ki, fərd, bir şəxs. İş açanda biz hamımız ona dəstək versin. Sabah o da milli hərəkatı dəstək verəcək. Arxasında millət görür bak. Yaxşı, arxasında millət görməyən, işini çabalayaraq quran, özünün millətindən də gələndən ancaq zərər görən insanlar da biz gedib üzümüz tutub kömək istəyə bilmir ya. Hə, təbii ki, özünün milli təəssüf çəkdi. Olmalıdır. Amma bayaq dedik bunu. Biz neçə illər işğal altında olmuş bir millətik. Bizi parçalayıblar, bizi bölüblər. Bizim milli kimliyimizi dağıdıblar. İmkan verməyiblər ki, biz bir olaq. Biz bir-birimizə dəstək verək, güclü olaq. Bütün bunları sıfırdan biz özümüzdə formalaşdırmalıyıq. Mənimdir, sahib çıxmalıyıq. Kömək, o dəstək vermir, mən dəstək verməliyəm. O zaman sapı özümüzdən olan baltaları karşı taraf bize karşı istifade edilmeyecek. Bizim öz yolumuzdan, öz ideolojiyamızdan, öz məqsədimizdən, o büyük amalımızdan, Təbriz, Azərbaycan bir olsun, başkenti, paytaxtı Təbriz olsun amalımız var ya, ondan alıqoymayacaq, biz qan itiririk. Baxın, adi bir telefondan örnek verim size. Telefona ne kadar program yükləyərsən, o kadar şarjı tez bitir, gücü tükənir. İşləmir. Allah'ın telefonudur. Biz ne kadar kan itirək, bizi ne kadar mənfi şey yükləyirlər, ona göre de ilerleye bilirik. Sizin üstünüze bu dəqiqə ben yatırım 60 kilo yük bağlayayım. O hızdan ne kadar yürüyor? İndiki hızdan, sürətlə yürüyə bilərsiniz mi? Yok. Bunları atmak lazımdı, bu yükləri atmak lazımdı. Yani deyirlər ki, mesela filankəs xəyanətkardır, filankəs düşməni işləyir. Kardeş bu dəqiqə Güney Azərbaycan demir, bizim sözümüzü demir. Ne kadar bizim sözümüzü deyir, devam edecek. Koy bir ağzını açsın, o düşmənin bir kəlmə sözünü desin, xəyanət elədiyini görək. Ondan sonra çullanarıq bunun üstünə, bunu xəyanətkar elan eləyərik də. Bir-birimizi didə didə gücdən salırıq.
Təbii ki, o imkanı olanlar böyük baxmalıdır məsələyə. Bayaq dediyim kimi, ailə babası kimi baxmalıdır. Bu ailə mənimdir. Sahib çıxmalıyam, kömək olmalıyam, pul da ayırmalıyam. Beş kazanırımsa birini də olsa millət yolunda verməliyəm. Düşünməlidir. Amma bəziləri düşünmürsə, biz elə şərait yaratmalıyıq. Bir-birimizə elə sahib çıxmalıyıq ki, utanıb eləməli. Yəni bu təfəkkürü formalaşdırmaq lazımdır və bu işdə bizim aydınlarımıza çox rol düşür. Gili eləməklə, küsməklə, üz çevirməklə olmaz. Biz böyük, hamını qucaqlayacağıq. Bu işdə Aynur Hanım, bilmem şeyin internetinde bir ha. Donduysa Mehmet konuşmaz Bey. yoruluruz. Hanım, Ses gitti. buyurun ben bir ara. Hamımız yoruluruz bir yerde, yorulduğumuz yerde. Nefes alacağız. Nefesimizi dərib, təzədən birbirimizi qucaqlamağa devam edeceğiz. Başka yolumuz yoktu. Düşmənimiz çoktu. Bunu unutmak olmaz. Düşmən çok. Biz hem millet olarak en büyük coğrafyada, hem faydalı gazıntılar olarak çok büyük. Siz indiye kadar hem şey işitmişsiniz ki, İran Güney Azerbaycan'a bakır. Yo, Güney Azerbaycan İran'a bakır. İran'ın ne kadar madenleri var? İndi bir dostumuz onunla bağlı ayrıca kitap yazar, araştırmalar edir. İran'ın ne kadar madenleri var? İran, Güney Azerbaycan'ın ne kadar madeni var? Güney Azerbaycan'ın ne kadar serveti var? İran sömürür, yeyir. Bu kadar serveti, gücü, hem insan faktör olarak, hem torpaq olarak, hem yer altı, yer üstü servet olarak hansı ölkə əldən vermək istəyir? Veya kim istəyir ki, bu sərvətlə Azərbaycanda petrol, neft, qaz, Güney Azərbaycanda bir sürü mədən, ondan sonra bu qədər potensial bir rəssin və bu koskoca bir coğrafyada böyük bir dövlətə çevirir. İstəməzdir. Bunları düşünmək lazımdır və bunlara qarşı biz bir olmalıyıq. Bütün inciklərə rəğmən küsəcəyim, 2 dəqiqə sonra barışacağıq. Çünki Azərbaycan bizim küsməkdən daha böyük barışmaq üçün, bir olmaq üçün səbəbimiz var. Azərbaycan. Bunu düşünək. Çok sağ olun. Mehmet Bey, ben biraz mevzunu biraz değiştirmeye çalışacağım belki de. Bilmirəm. Yine Gülalı Hanım'la da yani bunu hemen %100 fikrini deseler çok yaxşı olar. Biz İzmir toplantısı bitenden sonra da neçə tane məktub yazıldı. En azı yardıma geldiği kadar 4 tane məktub yazıldı. Türk Devletler Təşkilatına yazıldı. UN Sazmanı Millet'e yazıldı. Ve bir de ki Cenab-ı Prezident Erdoğan'a ve Cenab-ı Prezident İlham Əliyev'e. Burada bazı noktaları da qeyd etdik. Aslında Güney Azerbaycan'ın milli müzayiləsində esas istekler nedir? Biz onları birer birer qeyd etdik. Bunların üstüne ne kadar dayandık, ne kadar bunlar gerçekleşti bugüne kimi ve sonra bu üçüncü toplantıda, yani İzmir toplantısında bunların necə hayata geçirmek lazımdır, ne etmemiz lazımdır? Aslında bunlar neden ibaret idi? Mən elə sizden de, Gülara hocamızdan da isteyeceğim ki, çünkü bu maçlıkların muhteviyatından siz haberdarsınız. Yani buradan da bir başlayalım. Biz esasen oradaki isteklerimizi yerine koyabildik ve eğer koyabilmemişsek bu İstanbul toplantısında bunun ardını necə tutacağız? Mənim sorum, fikrim apaçıq ortadadır. Buyurun, sizden işler. Çok sağ olun. Mən tərcih verərdim. Elə Gülarə xanım əvvəl buna cevap verir. Mən də kopya çəkəm, təqəllüb eləyəm. Buyurun Gülarə xanım deyirsiniz. Ama fərq eləmir. Mən də öz fikrim var. Mən də deyim olsun Ben Buyurun Mehmet Bey, bu defa da sırada siz deyin. Ha, ben deyim olsun sizden de yine artırarsınız farklı bakışlarınızı. Buyurun, buyurun. Bakın Mesut Bey, o güzel bir hareket idi ki, birinci forumda demək olar bir sıra açıq məktublar yayınlandı ve açıq məktub deyəndə gərəkli olarak bu anlamda deyil ki, bu məktub gedib Azərbaycan Prezidentinin şəxsən əlinə çata və oxuya. Bəlkə de gedib çatıbdır, bəlkə de müşavirlərinin əlinə çatıbdır. Çünkü bunlar açıq məktubdurlar. Özür deyirlər ki, biz əmin olaq ki, bu adamın şəxsən öz əlinə çatıb və öz oxuyub. Ama bu komite belə təsmim tutdu ki, lazımdır belə bir çağırışlarda bu
bulunsun, belə bir çağırışları icra eləsin, əmələ gətirsin. Təbən ikinci ya daha doğrusu olur üçüncü, amma İstanbul forumu haqqında da əziz hocalarımız hələn buradadır. Mən şəxsən belə düşünürəm ki, belə bir fikrimiz olmalıdır və belə bir işi görməliyik. Çünki biz ta o son hədəfə çatıncaya qədər mütalibədən, istəkdən demək olar əl çəkməməliyik. Biz yəni yorulub, usanıb, ya demək olar küsüb bir kənara çəkilən insanlar deyilik. Vahiyyətlər var Məsud bəy, Çinə də deyirəm, elə burada ustadlarımız da var, bizdən daha yaxşı bilirlər. Kuzey Azərbaycanda bir hərəkətlilik görürük Güney Azərbaycan məsələsi ilə ilgili. Amma deyəsən tam razısan, indi birdən məsələn biri məndən soruşsa deyəcəyim yox, bu anadək ən azı mən tam razı deyiləm. Baxın bir tutuşduraq da müqayisə eləyək. Düzdür, müqayisə eləməsi birinci bölümdə dedim çox doğru bir iş deyil. Siz İran İslam Cumhuriyyətinə baxın. Azərbaycanda demək olar təhlükəsizliyi xətərə salmaq, pozmaq üçün ya Türkiyədə güvənsizliyi demək olar pozmaq üçün nə qədər hətta mali mənbələr, mali qaynaqlar, resurslar təmin eləyir və xərcləyir. Yəni burada Hizbullahı bir zaman yaratdı Türkiyənin özündə. Burada Gülarə Hoca olan yerdə bu sözlər mənə düşməz. O məndən daha yaxşı bilir bunları. Yaxşı, PKK-ya nə qədər dəstək verir? PKK-ya nə qədər dəstək verir? Hüseyni Yunan nə qədər özü yaratdı və dəstək verir? Baxın gətirir də onlara dərs oxutdurur. Yeyib içmə və o demək olar iqamət imkanları sağlayır. Məsələn, keçən bir iki proqram bundan öncədir, siz özünüz saydınız. Nə qədər bunlar televizyon, YouTube və website sahibləridirlər. Bunların hamısının xərci vardır. Qutba uzaq yerə getmiyor. Gülarə xanımla bərabər biz İstanbul'da neçə ay çalışdıq. Bir dənə web saytı istəyirik. Xəbər web saytı yolla salaq müşkülnə, mali cəhətdən müşkülnə üzbəyicik. Çünki o web saytda bir dörd nəfər gəyə çalışa. Yaxşı, o dörd nəfər çalışana da maaş belə yox. Ən azı o çalışdığı qədər zaman ayırdığı qədər məsələ bir ona bir pul vermək lazımdır. Çünki onun zindəcanlığı gəyə təmin olunur. Yaxşı, hələ mən rəsmi maaş demirəm. Bəli, o yeyib içmək həddində gərək ona bir pul verilə. Və biz büyünəcən məsələn mən açıq deyirəm. Bəzi vaxtlar gərək o eybləri də deyək da, yox, eyb ki, yox, nöqsanları da gəyək deyək da. Bu nöqsanlar belə bir durumda baxın görün İran Azərbaycana qarşı və Türkiyəyə qarşı işim yox ha başqa bölgələrə qarşı da. Bəli bizim burada söz konumuz bugün Azərbaycan və Türkiyədir. Nə qədər pullar xərcləyir? Və açıq aydın dedim tək Hüseyni Yunu nəzərdə alın ki nə qədər pullar fəqət Hüseyni Yuna xərcləyir İran. Neçə dənə website, televizyon, YouTube kanalları bunların çalışdırmasına adam lazımdır. O adam da pulsuz çalışmır. Amma bir dənə website-a biz qalırıq. Onun üçün kimsənin də xatirinə dəyməsin. Təbən ki, Quzey Azərbaycan bizim canımız, ciyərimizdir. Hər zaman demişik. Biz yəni hətta sevirik sözünü belə demək eyibdir. Çünki necə ola bilər ki, insan deyə mən vətənimi sevirəm, insan zatən vətənini sevər daha yaxşı. Azərbaycan bizim vətənimizdir. Amma bizim gözləntimiz var, açıqcası deyim Məsud bəy. Mən onun üçün belə düşünürəm ki, elə bu forumda da biz o çağırışlarda bulunmalıyıq. Bizim gözləntimiz vardı, Güney Azərbaycan Milli Hərəkətinin büyünləmsi dəstəyə ehtiyacı vardır. Güney Azərbaycan Türkləri bünyəmsi ağır bir vəziyyətdə xəbər propagandasının demək olar altında qalıblar. Bir əldən Tehran mərkəzli onlarca imkanatlı geniş televizyonlar, hələ web saytları mən qoyuram qırağa, qəzetləri qoyuram qırağa var. Rəhbərə televizyonlardan burada söz açıram. Özü də dövlət arxasında duran böyük-böyük televizyonlar. Bir əldən də ölkə xaricində demək olar Britaniyadan, ABD-dən ya ABŞ-dan və başqa ölkələrdən dəstək görən böyük-böyük fars televizyonları ki, gerçəkdən hətta Tehranda olan televizyonlardan bəziləri daha imkanatlıdırlar. Yaxşı, bunlar 7-24, Türkiyədə deyirlər 7-24, yəni hər gün 24 saat Güney Azərbaycan Türklərini
Demək olar türklərinə farslığı, İrançılığı, hətta türk düşmənçiliyini pompalayırlar. Açıq-aşkar propaganda demək olar bir orqanıdırlar bunlar. Bunun qarşısında Güney Azərbaycan demək olar milli hərəkətinin yetərincə medyaya sahib olması, imkanata sahib olması, səsini ilk başda mən belə deyim, hətta Güney Azərbaycan türklərinə çatdırmalı. Çünki onlara biz səsimizi çatdıra bilməsək, Məsud bəy, büyüyünə baxmayın, şayət bir müddət sonra biz onları da əldən verə bildik. Biləxərə propaganda bir gün nəticə verə. Vaxtı gecə gündüz onlara farslığı təbliğ eləyirlər, gecə gündüz onlara türkçülüyü demək onlar aşağı, əsasən türk olmağı aşağılayırlar. Bu bir gün birinə etki buraxmaz, bəli bir ayrısına etki buraxar da. Yaxşı. Onun üçün açıqcası deyim, büyünəcən biz o yetərincə demək olar maddi bəlkə o dəstəkləri hərəkət adına mən burada danışıram. Televizyonlar adına danışıram, xəbər saytları adına danışıram. Burada bayaqlamış elə hər iki ocağımız da dedi, Aynur xanım da dedi. Baxın Güney Azərbaycan məsələsi ilə ilgili mən də bir ara sıra biləxərə araşdırıram, oxuyuram. Son zamanlar çox gözəl Türkiyədə dəyərli demək olar tezlər çalışılıbdır. Məqalələr çalışılıbdır. Bəli, baxın, bir dənə mərkəz olsa, elə keçən İzmir forumunda fikirlərim Gülarə hocamız bunu önərmişdi ki, bir dənə fond olsun, bir dənə mərkəz olsun ki, bu daha ətraflı çalışa bilər. Yəni bu eləyə bilər öyrəncilərə yön versin əslən. Bir öyrənci ki, bir nəmsi Türkiyədə dərs oxuyur, başqa bir ölkədə dərs oxuyur. Ona əslən yön versin ki, hətta burs versin ki, bu qonuyu sən məsələn doktora tezi olaraq çalışsın. Baxın bir çoxları Aynur xanım çox gözəl dedi. Bəli, bir çox bizim bir nəmsi əzizlərimiz vardı ki, aldıqları maaşdan, demək olar o yiyəcəklərindən, giyəcəklərindən, parpaldar kəsirlər, gətirirlər, istəyirlər Güney Azərbaycan uğrunda bir hərəkətlər əncam versin. Zaten deyilə bunu biz İzmir'de de gördük. Bağışlana, mən çox danışdım. Ama bu sözləri demək lazımdır. Programın axırına zaman söz verirəm, danışmıyorum. Bu işleri gördülər, elə biz İzmir'de de gördük. Məsud bəy, bir sıra elə bizim burada dildaşlarımız, əsil vətəndaşlarımız, şayet hüquqən vətəndaş sayılmıyor. Yaxşı, bu işleri gördülər, öz ciblərindən pul qoydular ve onun demək olar mali zatların təmin elədilər. Təbən İstanbul'da da belə olacaqdır. Ama vaqiyyəti budur ki, bir insan bir miqdar eləyə bilər. Bugün Hüseyniyyunu yaradanlar öz ciblərindən pul qoymurlar. Hətta pul alırlar o işi görmək üçün. Biz son cümləm bu olsun ki, həm Türkiyədən və həm Azərbaycandan, özəlliklə Azərbaycandan, bunu istəyirəm bir daha vurğu yapam və vurğulayam, gözləyirik ki, gözləntimiz vardı, bundan artıq Güney Azərbaycan Milli Hərəkəti məsələsi ilə ilgidə olsun, bundan artıq yəni hətta mali belə dəstəklər lazımdır, televizyonlar lazımdır, medyalar lazımdır, çalışma mərkəzləri lazımdır, Gülarə hocamızın dediyi kimi bir fond yaranması lazımdır. Mən çox danışdım, amma proqramın sonuna zaman mən beyətimi götürdüm. Qulaq asacağım, buyurun. Çok sağ ol Mehmet Bey. Yani bu gerçekten bu istekler bütün Güney Azerbaycanlıların istekleridir. Keşke olardı ki İzmir toplantısından sonra da bir araştırma merkezimiz olardı ve orada birçok da kaynaklar esnadı millimiz olardı. Yani kaynakları bir araya getirecek bir yerimiz olardı. Ve olaydı olardı değil bazılar ama bazıları dile getirmekten de buradan bizi izleyen Kuzeyli, Güneyli, Türkiye'de, Avrupa'da, Amerika'daşı değerli Azerbaycan sevenlere seslenir. Biz büyük bir milletiz. Bəli, orada da bir tane devletimiz var. Min şükür. Orada bayrağımız əsir. Çok çok şükürler olsun. Bir gün o bayrak bütün Azerbaycan'da əsəcəkdir. Biz ona çaba göstereceğiz. Ve gördün de bu son günlerde de Gülara Hanım, belki siz de hamınız gördünüz de. Güney Azerbaycan'da artık İran'a siz kime ve gol meydanı okuyorsunuz diye bayraklarımızı əsdirdiler. Əsdirəcək bundan belə de. Araz nəhrinin qırağına Yunanizm ayrılıq ədəbiyyatı, həsəd ədəbiyyatı yaranırsa, bu günləri birləşmə ədəbiyyatı, buluşma çayı diye Araz nəhrini xitab edirik. Gün nə qədər insan getdi orada toplandı. Bu nəyə göstərir? Bu nişan verir ki, biz görəcək işimiz, yəni bu zəmin var, bu potensial var, bu görəcəklərimizi necə həyata keçirməmiz lazımdır. O səbəblə də mən Məmməd bəyə %100 qatıram bütün sözlərinə. Biz devlətimizdən deyirəm.
özgənin qapısına getmirik ki. PKK kimin deyirik ki, bir gün Fransanın, bir gün Amerikanın kuklası olsun. Biz öz qardaşlarımızdan deyirik. Biz ilə bərabər, biz qardaşıqsa, otururuq, bir masanın başında oturursaqsa, ilk başta bizi o fəlakətdən qurtarmaq üçün yardım etməmiz lazımdır. Qardaşlığınızı yerinə yetirməniz lazımdır. Bizi yetirin, ondan sonra nə varsa, bugün nədir, hətta hələ orada yetim qalmış devleti olmayan millət kimində olsaq da, bugün Azərbaycanımızın yanındayıq. Qarabağ savaşında da bunu göstərdik. Yeri gəlsə gene de göstereceğiz. Ben geçen programda burada bir tane cümle işare edeyim. Söz vereyim Gürara Hanım'a. Burada işare edelim hatta. Dedim Güney Azerbaycan'dan birçokları vardı. Biz yedek oyanına asker olarak dediler. Dedim ne niyaz vardı? Eğer Azerbaycan'dan tutalım ki, ihtimal çok az. İhtimal verim ki bir savaş yüzlerse biz Tebriz'e ele geçeceğiz. Tebriz'de adam lazımdı. Urmiye'ne ele geçeceğiz. Urmiye'de adam lazımdı. Tehran'a ele geçeceğiz. İran'ın payitahtı sayılanı. Orada adam lazım. Orada asker lazımdı. Askersiz siz. Aman zamanı gelecektir. O zaman o günü de gözlüyoruz. O sebeple de biz birbirimize gerçekten de ihtiyacımız vardı. Bunu tarifimiz yoktu. Öz adıma danışmıram. Güney Azerbaycan'da buna tarif diyelim ki tarif zamanı değil. Şimdi savaştayız. Gülara Hanım, siz ne düşünüyorsunuz? Yani o namelerden necə yerə seçtirdik o istekleri? Araştırma merkezini, Mehmet Bey işareler, televizyonu ve başka şeyler, numaralar vardı. Ben istemiyorum burada hatırlamam. Sizden eşitmek, sizin dilinizden demek, eşitmek daha güzel olur. Çok teşekkür ederim. Hamınızı heyranlıkla dinleyirəm. Çok güzel. Ürəkdən danışırsınız. Var olun, sağ olun. Doğrudan da. Bunu deyim size. Şəhriyarın sözüyle. Ne deyirdi Şəhriyar, Ulu Şəhriyar? Birbirinizden ayrılmayın, aman deyirdi. Birbirimizden ayrılmamalıyız. Birbirimizi eşitməliyik. Birbirimizi anlamalıyız. Elə bir dön. Azərbaycan Türkler, Türkler elədirlər. Bizim ürəyimiz incədir, yumuşaqdır. Tez inciyərik. Ona göre biz bunu da bizim milli özelliğimizdir. Yaxşıdır, pisdir ama biz beləyik. Bu cür millet. Bizim yapımız budur. Onun için biz dikkat etməliyik bu meselelere. Sadə bir misal, örnek vereyim size dostlar. Bakın yakın zaman Türkiye siyaseti bilirsiniz çok isteyir, gergin günler geçirdi, seçimlere az kalıp. Çok ilginç bir şeyden ad vermeden diyeceğim. Önemli bir siyasetçilerin biri, en yakın dostlarından birisi, önemli bir siyaset, Türkiye'deki siyasetçilerin, önemli siyasetçilerin birisi, yakın dostlarından birinin çok önemli işleri oldu. O partiye çok önemli katkıları oldu. Çok büyük işler gördü. Milletler Teşkilatı da çok böyle bir neçə ay bundan önce. Bir ile yakın yani bir neçə aylar bundan önce. Ve elə bilin ki onu görmezden geldi. Yani onun ettiği, o ettiği cesaretle, ettiği işler, o ruh yüksekliğiyle, heyecanla ettiği işleri sanki borçluymuş gibi kabul etti ve sessiz kaldı. Ve o adam incidi. Bakın incidi. İncidi getdi daha özünə ayrı bir parti kurdu. Bakın belədir işler. Yani Türk inciyendi. Ne yazık ki böyleyiz de bizi. Bizi ruhumuz böyle ince ruhluyuz biz. İncidi getdi özünə ayrı bir parti kurdu. Ve itiren kim oldu? O büyük siyasetçi oldu. Zamanında eğer onun könlünü alsaydı, onun başını sığallasaydı, ona teşekkür etseydi, ne yaxşı varsa, ne güzel çalışırsan, bu çok çetin bir şey değil ki. İnsana hakkını vermek kadar dünyada en değerli. İnsanın büyüklüğünü bakın. Bir insanı tanımak istəyirsinizsə, onun başkaları hakkında ne dediğine bakın. Eğer bir insan başkaları hakkında güzel danışırsa, onları büyüdürsə, o büyük insandır. Eğer bir insanın ağzını açıp başkaları hakkında pis sözler demeye başlayırsa, o insandan kaçın. Ben bir müəllim kimi danışacağım indi. Ve bir insanı da ettiği işleri onun yüzüne övmek lazım. Ona teşekkür etmek lazımdır. Ne güzel işler görürsen demek lazımdır. Buna hamımızın ihtiyacı var. Güney Azerbaycan'ı bakın indiki dönemde baktığımız zaman doğrudan da çok cesaretli, çok igid, çok koçak oğullarımız, kızlarımız var. Kuzeyden, güneyden, eşikte olsun, içeride olsun. Çok koçak insanlar var. Çok güzel, çok enerjili insanlar var. Çok ağıllı, çok çalışkan insanlarımız var. Ama onların için ne kadar güçlü dersi, ne kadar çalışkan da olsalar, içlerinde küçük de olsa şey gözleyirler. Teşekkür gözleyirler. Bir teşekkür etmeli. Birbirimizi sen ne güzel miting geçirdin demeli. Sen ne güzel gösteri, ne güzel çıkış ettin. Ağzına sağlık, yüreğine sağlık.
Məqaləni oxudum, nə gözəldir. Bunu deyə bilməliyik, dostlar, biz bunu etməliyik. Bu yekəxanalıqla, bir-birimizi görməzdən gəlməklə, bir-birimizi kiçildərək özümüzü kiçildərik. Biz dostlar, bir-birimizi böyütməliyik ki, özümüz böyüyək, işlərimiz böyüsün, millət böyüsün. Baxın, məncə gerçək Türk aydını budur. Və sözümü de bir de bununla bitirim, çok danışmaya, çok yormaya. Dostlar, mən beynim biraz belə çalışır. Mən daha öğrenciyim, doktora dönemindeyim. Bir dönem gittim eve kapandım, 3 ay bir beynimi bir soru kurcalıyordu ki, Kuzey Azerbaycan bu kadar cehalet, bu kadar sefalet, bu kadar baskı, Çar Rusyası'nın baskıları, cahil halk, mektebi yok, dilinde hiçbir şey yok, hakkı yok. Çok acımasız bir Rus sistemi var. Çar Rusyası dönemi, 150 yıl önceden danışıram. Ve bunlar inanın mektep açmaya koymuyorlar. Öz dilimizde. Hiçbir şey eləməyə koymuyorlar. Elimizi kolumuzu bağlı Rus çarizmi. Ve bir tane bir cümle deyim ki size, yani Rusça, Kuzey Azerbaycan'ın ne yaşadığını bilmeniz için bütün ülkelerde valiler yönetirler. Rusya'da, Azerbaycan'da, Kuzey Azerbaycan'da naçalnik sistemi kurmuş. Naçalnik sistemi askeri validir. Yani idari sistemde ülkeni, Azerbaycan'ı, Kuzey Azerbaycan eyaletlerini idare edenler hərbi naçalniklər, hərbi idarəçiləridir, Rus idarəçiləridir, hərbçiydiler. Yani düşünün, sivil hökuməti, sivil idarəni Rus hərbçiləri yönetirdiler. Bakın bu baskını göstermek için ne Kuzey Azerbaycan hardan, ne zulümlerden, ne baskılardan geçip, ne oyunlarla bakın başardı ve 70 ilde 70 ilde Cumhuriyet kurdu. Bakın ben bir makalem var, bir makale yazmışım. Sağ olsun Cemal Mehmetanoğlu bundan 15 yıl önce İzmir'de bir kitap çıkartmıştı. Dünya Türk Azerbaycan Türkleri hakkında çok çalışkan bir aydınımızdı Cemal Bey, sağ olsun. 15, 16, 17 yıl önce orada bir benim de o kitapta da makalem var. O makale için dostlar, ben 3 ay evde kapandım, hiçbir şey etmedim yani, evden çıkmadım. Sadece bunu anlamaya çalıştım. Biz Kuzey Azerbaycan'da bu cumhuriyeti, o yoksulluk, o cehalet, o sefalet, o ağır zulmüler, baskılar altında biz ne cür bu cumhuriyeti kurabildik? Bilirsiniz mi? Cumhuriyet kadırları, resulzadeler inanılmaz insanlar. Ya melektiler, göğden inmişler diye. İnanın. O kadar ağıllı, entelektüel, o kadar çalışkan, o kadar başka cür insanlar. Hamısı yetişmiş. Azerbaycan Türkleri çok şanslıydılar ve Azerbaycan Türkleri bunu nece başardılar, nece yarattılar. O sefaletin, o cehaletin içinden bu insanları nece yetiştirdiler. Ben bunu anlamaya çalışırdım ve o yuxusuz, 3 aylık yuxusuz gecelerimin birinde cevabımı tattım. Mesut Bey, onunla bitirmek istedim. Daha önceki bir gün bir de ben uzun iller çok programlara katılmışım. Bir yerde bundan danışmıştım ben. Gene de bunu tekrar edeyim. Mirzə Bala Məmmədzadənin məqaləsində tapdım cavabını. Mirzə Bala Məmmədzadə yazır ki, Məmməd Əmin Rəsulzadəgili Cumhuriyet Quranda o halka ki təbrik sunurlar, biz Cumhuriyeti qurduq diye. Orada, bakın orada belə deyirlər. Yazılan şeyde halka deyirlər ki, Cumhuriyeti biz qurduq demirlər. Bakın, görün nə deyir. Deyir, Mirzə Fətəli Axundzadə Allah rəhmət eləsin deyir. O, Həsən bəy Zərdabi bilirsiniz ilk qəzet. İlk dəfə teatr yaradan Mirzə Fətəli Axundzadədir. Cəhalətin ilk sındıranlardan biri odur. Sonra onun ardından 25 il keçir, onun ardından Həsən bəy Zərdabidir. İlk qəzeti, Türkçe qəzet çıxardır. Sovet Rusiyasında, yani eski Çar Rusiyasında ilk, Türk dünyasında ilk Türkçe qəzet çıxartdılar. 1875, ikinci qəzeti. Deyir ki, Allah ona rahmet etsin. Həsən bəy Zərdabidir. Bakın deyir ki, Azərbaycan Cumhuriyetini quran 1918-ci ilde yazırlar. Deyir, Azərbaycan Cumhuriyetini quran Mirzə Fətəli Axundzadədir. Allah ona rahmet etsin. O teatr əsərlərini yazmasaydı biz qura bilməzdik. Deyir, Həsən bəy Zərdabi, Allah ona rahmet etsin. Deyir, eğer o deyir ilk qazeti çıxartmasaydı Türkçe, biz bugün bu cumhuriyeti qura bilməzdik. Ve belə bilirsiniz mi, bütün o işte Türkiye'de söz var diyorlar, o çorbada tuzu olan herkese teşekkür ederim. Yani o cumhuriyete giden yolda kimin emeği varsa,
Kimin küçük böyük fərq etmək qatqısı varsa, hər kəsə minnətlə, şükranla təşəkkür edərək, ölənlərə rəhmət oxuyaraq, sağ qalanlara da canlarına sağlıq diləyərək, bax belə təşəkkürlə. Cumhuriyyətimizi belə qurduq. O kadrlar möhtəşəm kadrlar idi. Həm özlərini böyüdürdülər, həm dostlarını böyüdürdülər. Onun üçün də böyük işlər görə bildilər. Məncə böyük işlər görmənin, Güney Azərbaycan üçün böyük işlər görmək istəyiriksə, dostlarımızı böyütməliyik. Dostlarımızın işlərini öz işlərimizin önünə qoymalıyıq. Dostlarımıza meydan verməliyik. Dostlarımızı önə çəkməliyik ki, bizim işlərimiz də meydanımız genişləsin. Yeni insanlar gətirməliyik o meydana. Yeni insanlar, yeni üzlər. Və dediyim kimi, bayaqki sözümə davam edib bitirirəm. Biz xatırlarsanız İzmir forumuna tam hazırlıq, qızğın hazırlıq etdiyi zaman bir də eşitdik ki, Bakıda da Güney Azərbaycan forumu keçirilir. Çox çaşqınlıq qaldıq. Yəni, eyni zamanda, eyni vaxtda Bakıda da forum keçirildi. Yəni, bu belədir, bu çox gözəl bir şeydir. Burada qısqançlığa yer yoxdur. Bu möhtəşəm bir şeydir. Bunu ancaq sevinmək olar. Biz bir-birimizə ilham veririk, bir-birimizdən öyrənirik, bilim şey eləyir, biraz da təşviq oluruq. Bu çox gözəl bir şeydir. Bu milli hərəkatımızın nə qədər böyük, nə qədər geniş olduğunu da göstərir. Və mən inanıram ki, bu bizim İstanbulda gerçekleştireceğimiz tarixi bir forum olacaq, akademik forum. Güney Azərbaycan, Uluslararası Güney Azərbaycan İstanbul forumu məncə sonraki olaraq Güney Azərbaycanda, Bakıda, Azərbaycan Milli Elmlər Akademiyasında akademik səviyyədə möhtəşəm bir forum keçirtməlidirlər. Bütün dünyanın tanınmış siyasətçilərini, alimlərini, akademisyenləri, bilim adamlarını toplayıb orada möhtəşəm bir forum keçirtməlidirlər. Daha sonra İsveçdə yaşayan, Avropanın başqa ölkələrində, Brüksel'də yaşayanlar, İsveçrədə yaşayanlar, Avropanın başqa ölkələrində, Amerikada yaşayanlar, onlar da qollarını çırmalayıb artıq yavaş-yavaş akademik səviyyədə forumlar düzənləməlidirlər, başqa toplantılar, başqa işlər təşkil etməlidirlər. Bir-birimizdən ilham almalıyıq, bir-birimizi təşviq etməliyik və bir-birimizə ən kiçik işi də olsa onun üçün təşəkkür etməliyik. Sağ olun, buyurun. Çox sağ olun, çox gözəl sözlər, yəni demək adamın ürəyini hissetti. Gerçekten de herkes bir kərpiz götürecek, üst üste koyacak, sonra bir zaman görecek. Bir tane kərpizden ev olmaz ama herkes bir kərpiz getirende bir ev dikmiş orada. Ve orada bir devlet evet. kurmuşuq ve orada bir yaşam yani hayata geçirmişiz. Bu bir gerçekdir. Ve keşke buradan yine de seslenirəm. Herkesimizin elinden her ne gelirse. Yani lüzumu yoktu hamı siyasetçi olsun, lüzumu yoktu hamı akademik olsun, lüzumu yoktu hamı çıxsın, eşitə etiraz etsin. Hər kəs öz alanında, öz yerində, öz bölgəsində, öz ailəsində boynuna düşən bu məsuliyyəti və başımızda olan bəlanı düşünməsi lazımdır. Bu bəladan qurtulmaq üçün düşünək ki, nə etmə lazımdır? Yəni, yalnız evi deyil, evi ilə evin qurtaran elə şəhərin də, şəhərin qurtaran elə məmləkətin də, millətin də qurtara bilər. Biz onu düşünməliyik, yəni onu düşünməsək, belə bir önümüzdə nə etməmiz lazımdır? Arzuları dilə gətirməsək birbaşa da budur da. Bizim arzumuz nədir? Çox saf, çox roç. Bütün Azərbaycanı qurmaqdır. Daha demokratik, daha gözəl, daha da gəlişmiş bir Azərbaycanı qurmaqdır. Yəni, yalnız Azərbaycan qurduqda iş bitmir. İş daha başlır. Bütün Azərbaycanı qurduq iş bitdi, yox, bitmir. Daha da başlır. Dünyada birinci demokratik, birinci gözəl, birinci gəlişmiş, birinci insanlar onun içində rahat yaşaya biləcək anlamda məmləkət qurmamız lazımdır. Nə qədər çalışsaq, nə qədər təmizləsək, nə qədər gözəl bunu suna bilsək, bu bizimdir. Onun üçün buna hamımız sahib çıxmamız lazımdır. Mən Aynur xanım, söz sıra sizdədir. Məmməd bəy də sözü verir sizə. Bəli, söz sizdə. Böyük işlərlə bağlı indi məsələn danışan da mətnə yazılmış. Səssiz bir səsim sanki səssizdə hə bir problem var idi. Səsim gəlir mi indi? Ha, indi gəldi hə. Bəlkə də mən bu təklifləri Azərbaycan hökumətinə yazılı şəkildə göndərmişəm. Böyük işlər deyəndə biz təbii ki işləyirik, çalışırıq. Amma bizim işlərimiz o zaman həqiqətən də böyük olacaq ki,
Azərbaycan dövləti də bizə dəstək verəcək. Məsələn, Avropanın ortasında Güney Azərbaycanla bağlı böyük bir tədbir keçirilir. Amma Azərbaycan Diaspora Komitəsi orada yoxdur. Niyə? Azərbaycan Respublikasının prezidenti Güney Azərbaycanla bağlı yetərincə kəskin fikirlər səsləndirir. O fikirlərdən sonra Diaspora Komitəsinin orada olmaması Azərbaycan prezidentinin fikirlərini qəbul eləməmək demək. Belə bir şey olmaz. Məncə Azərbaycan hökuməti bununla bağlı ciddi tədbirlər görməlidir. İkinci, biz bugün açıq və ya gizli, mən anlayıram İranla müəyyən mənada münasibətləri qorumaq lazımdır. Niyə qorumaq lazımdır Azərbaycan hökumətinə? Çünki görürsüz, İran qaydaya görə oynamır. Səfirlik basır, Azərbaycanın içini qarışdırmağa çalışır, hər türlü terror əsdirməyə müsait bir dövlətdir. Ama gizli veya açıq, yenə deyirəm, Azərbaycan hökuməti dəstək verməlidir. Bütün beynəlxalq təşkilatlarının önündə Güney Azərbaycanla bağlı stand qurulmalı. Orada iki nəfərin, bir qeyri-hökumət təşkilatının, Amerika neynir Məsud Bey? Amerika devlet olarak özü səsləndirə bilmədiyi fikirləri paslayır, oradakı qeyri-hökumət təşkilatları deyir. Oradakı institutlar raport şəklində çıxardır. Fərqli şəkildə toplumun, dünya ictimaiyyətinin iç və daxili və xarici siyasətdə bunu çox ciddi şəkildə istifadə edir. Damarına yavaş-yavaş yeridir iyinə dərman olaraq. Yavaş-yavaş informasiya olaraq qeyri-hökumət təşkilatının adı ilə lazımdır, qeyri-hökumət təşkilatının adından. İnstitutların adından lazımdır, institutların adından. Bunu biz de eləməliyik. Her yerde Azerbaycan devletinin desteğine bu dəqiqə Güney Azərbaycan Milli Mücadilə Hərəkatının ehtiyacı var. Azərbaycan hökuməti bilməlidir ki, İran orada Güney Azərbaycanı əsarətində tutduğu sürece Azərbaycan dövlətinə dost olmayacaq. Təbii ki, İran demokratikləşməlidir de həm də. Ama Güney Azərbaycan, İran, bugün şah, siz dediniz ya gedib şah severlerin yanında bizimkiler gezirler. Şah severler bile gelseler, Güney Azerbaycan kimi bir potansiyeli, Güney Azerbaycan kimi bir gücü, bir varlığı İran devleti başında kim olursa olsun elinden vermek istemeyecek. Biz Güney Azerbaycanımız için mübarizə aparmalıyız ve bunu göz önünde bulundurmalıyız. Biz Güney Azerbaycan'a destek vermezsek İran her zaman bizim için tehdit olacak. Bizi karşımızda ister Ermenisi, ister Rusu, kim olursa olsun Kuzey Azerbaycan'ın karşısında İran onun yanında dayanacak. Bunu Azerbaycan hükümeti bilmeli. Ve buna göre de orada insanımız ezildiğine göre de oranın yeniden tarihi torpaqlarına yeniden birleşmesi için, insanların azad yaşaması için, milli haklarına sahip olması için her türlü hem beynəlxalq alemde, hem Türkiye içinde, hem Kuzey içinde, hem de İran içinde elinden gelen desteği vermelidir. Ben bunu buradan Azerbaycan hükümetine seslendim. Çok sağ olun. Çok sağ olun. Yani gerçekten de bütün sözlerinize %100 katılıyorum. Ve en de doğru bir yönde siyaseti odur. Lüzumu yoktur bir gün Azerbaycan Cumhuriyeti'nde İran gide hele o anormal hareketleriyle orada herbe gadağa gelen günde gide terör örgütleriyle insanları ölüme götüre ve bu gibi şeyler İran'dan beslenir. Hiç de dayanmayacak. Da zaten de bu rəviyyənində gidecekti. Azerbaycan'ın İstərik ki Qarabağdakı torpaqlarını hala indiyilən Xan kəndini onları ələ geçsin. İran'da görürük ki nə qədər narazı, nə qədər oyunbazlığa əl atır. Her yere əl atır. Bu durmayacak. Bu hükumət Azerbaycan adı orada var olduğu kəlməsinə belə narazıdır. Onun adını Azerbaycan Cumhuriyeti demir. Bakı deyir, Batkube deyir. Baxın. Bəs biz bundan ne etmək? Lüzumu yoxdur savaşaq. Mənim öz düşüncem budur. Niyə savaşırıq ki? Güney Azerbaycan'ı destek olursan Güney Azerbaycan öz işi görür. O İran'ın öz problemini halledecek. Bizim insanımız desteğini görsün, öz problemini özü halledecek. Bizim elimizi kana bulaştırmadan içeriden öz problemini halledecek. Sadece o desteği vermek lazım. Gerçekten. Ben yani ya son ve size bir şey diyeyim mi Mesut Bey? Çok geç kalmış. Ya artık bir dakika da itirecek vaktimiz yok. Gerçekten de olurdu. Yani bakın özümüzde oturup danışında deyirik Ermeni diasporası. Çok güclüdür Avrupa'da, Amerika'da. Sonra düşündük hatta Türkiye'nin diasporası. Türkiye'nin için lobi
labirlik eləyir. Ara sıra söhbət olur, ha, 35 milyon, 40 milyon Güney Azərbaycanlı Türkiyənin bütün o deyirlər, alanlarda, illa ki PKK ilə savaşdığı alanlarda Türkiyə əskərinin yanında oldu. Türkiyə səlamı belə verdi. Baxın, bu lobi boşu-boşuna ötürməzlər. Bunu Türkiyədə də, Türkiyədə əsli qardaşlarımız da bilir, siyasət adamlarımız, alimlərimiz də bilməlidirlər ki, bu potensiyeli boş bırakmamak lazımdır. Zaten İran ile Türkiye'nin de başına beladır. Peki içeri destekleyen kimdir? Herkes bilir. İran'dır. Evet. İran'ı bu durumda dize çöktürmenin esas noktası Güney Azerbaycan'da. Onların İran'la savaşa girmek lazımdır. Güney Azerbaycan Milli Hareketi İran hükümetini dize çöktürmek kabiliyeti var. Yalnız biraz diyelim ki bunu destek lazımdır. Bu sebeple de biz buradan diyoruz ki birbirimize bağlıyız. Birbirimize yardımına yalnız Güney Azerbaycan kurtulmur. Bunu da Türkiye'nin de başı beladan kurtulur, terörizmden kurtulur. Kuzey Azerbaycan'ın da başı beladan kurtulur. Ve o sebeple de hamımız elle vermek lazımdır. Ve bu ilanın başını ezmek bizim borcumuz. İzin versinler, yardım etsinler Güney Azerbaycan o ilanın başını ezer. O potansiyel, o güç bizdeki yani orada Güney Azerbaycan'ın yaşayan tüylerin içinde vardı. Bunu kimse danabilmez. Ben fikirim programı başa çatırdı. Ama söz bitmedi. İnşallah ki başka programlarda da yine de burada oturup belki de hele İstanbul Forumundan sonra da İstanbul Forumunu tenkit edeceğiz. İzmir'i doğru düzgün tenkit edebilmedik. Gerçekten de. Ben onun yerini boş görüyorum. Orada bizim aksarlıklarımız da oldu. Daha da mühteşem, daha da güzel. Bilirim ki o çetinlikle aksarlıkların hamısını alt edip İstanbul Forumunda daha da mükemmel bir işle göreceğiz. Mütməyyən ol İstanbul Forumunda da gene aksarlıklarımız olacaktı. Daha da ilerlemek için onları tənqid etmemiz lazım. Tənqid, hərəkətdə tənqid olmasa doğru yolun bulmaz. Belki de zaman zaman bizim dilimizden illa işte mesela ben Mehmet Bey ile az az arasında danışırıq. Dilimizden narahat olan dostlarımız da olur. Ancak bilirler ki bu içimizden gelir. Kimseye nifret değil, kimseye aşağılamak değil. Bu harekete ürəyimiz yanmaqdan gəlir. Bunu hər kəs belə bilsin. Bilməyəndə zaten ürəkdən qopan söz nədir onu bilmirlər. Bu qədər deyə bilirəm. Mən tekrar iki qonağımızdan, Məmməd bəy sizdən təşəkkür edirəm. Məncə gözəl bir proqram oldu. Dəyərli izləyicilərimizdən tənqidlərini buradan eşitmək bizi daha da mutlu eləyir. Tənqid edin. Nöqtə zəiflərimizə toxunun, nöqtə qüvvətlər varsa deyin onun üstünə barmaq qoyaq daha da qüvvət bağışlayaq. Bu proqramda da başa çatdı zaman, amma bizim mücadiləmiz devam edəcəkdir. Biz ilə qalın, bütün Azərbaycanımızı quracağımız günə kimin sağ qalın, səlamət yaşayın.